Dövlət səviyyəsində terroru dəstəkləyərək terrorçuluğu təcavüzkar siyasətinin əsas vasitələrindən birinə çevirmiş Ermənistan Respublikasının işğalçı mahiyyətinin beynəlxalq müstəvidə ifşa edilməsi üçün Azərbaycan Respublikasının Baş Prokurorluğu tərəfindən zəruri tədbirlərin görülməsi davam etdirilir. Baş Prokurorluqdan verilən məlumata görə, bir sıra kütləvi informasiya vasitələri və sosial media səhifələrində Ermənistan Respublikasına, oradan da Azərbaycan Respublikasının Dağlıq Qarabağ bölgəsinə qaçaq yolla xüsusilə külli miqdar dəyərində silah-sursatların, hərbi texnikaların qanunsuz olaraq daşınması barədə dərc edilmiş məlumatlar üzrə Azərbaycan Respublikasının Baş Prokurorluğunda araşdırma aparılıb. Müəyyən edilib ki, biznes fəaliyyəti ilə məşğul olan Taşır Şirkətlər Qrupunun rəhbəri Karapetyan Samvel Ermənistanda boz biznesmen kimi tanınan və Royas Enerjin şirkətinin sahibi David Galustyan, Comex şirkətinin baş direktoru Abramyan Ara və qeyriləri Ermənistan Respublikasının silahlı qüvvələrini qanunsuz olaraq silahla döyüş sursatı ilə, partlayıcı maddələrlə, hərbi texnika ilə, yaxud əskər ləvazimatı ilə təhciz edilməsi üçün 2001-2021-ci illər ərzində müxtəlif vaxtlarda qanunsuz olaraq hərbi təyinatlı iri çaplı odlu silah, döyüş sursatı, hərbi təyinatlı patlayıcı maddələr və qurğuları Azərbaycanın işğal olunmuş ərazilərinə daşımışlar. Faktla bağlı 28 aprel 2021-ci il tarixində Baş Prokurorluqda Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanmaqla istintaqın aparılması Baş Prokurorluğun istintaq idarəsinə həvalə edilib.